boyunda ve döş qəfəsində olan yırtıqları, həmçinin idmanla bağlı alınan travma nəticəsində yaranan yırtıqların müalicəsi sizdə mümkünmü? Və necə effektlidir? Bəli, bütün formasından, yəni səbəbindən asılı olmayaraq, xəstənin, yenə də deyirəm, ümumi vəziyyətinə, onun sümük əzələ kompleksinə, onun əzələ gücünə, qüvvəsinə, hissiyatında olan dəyişiklikləri nəzərə alaraq müalicə sxemi tərtib olunur. Xəstənin ağrılarına müvafiq olaraq dərman preparatları seçilir. Və yenə də qeyd edirəm ki, bizim inyeksiya etdiyimiz bioloji aktiv nöqtələrə yer edilən preparatlar tam təbii preparatlardır. İçində nə ağrı kəsici var, nə hormonal dərman var. Sırf müalicəyə məqsədi ilə Alman istehsalı olan bir preparatlar. Əks göstərişləri də tamamilə yoxdur. Yəni, bundan arxayın olsunlar. Bir də doktor yırtıqlardan danışmışkən sıxılmanı da soruşurlar ki, onurğada fəqərələr arasında sıxılma deyəsən var. O sıxılmanın da müalicəsi mümkünmü? Əməliyyatsız və siz tərəfindən? Əlbəttə ki, xüsusi aparat var, dartma aparatı. Onu edirlər, deməli, hər dəfəsində nisbətən daha çox dartılma olur. Bəli, əgər bir şey sıxılıbsa, ona iğnə vurmaqla onu aradan qaldıra bilmərsən. Əvvəl o açılmalıdır, yəni sinirə olan baskı aradan götürülməlidir. Sonra o nahiyyədə yaranan ödem, iltihabı proses solulsun deyə inyeksiya olunmalıdır. Soruşurlar, nevral terapiya edirsinizmi, osteopatiya? Bəli. Bəli, nevral terapiya da edirik, osteopatiya da edirik və digər prosedurlar da var, indi müəyyən aparatlarla. Onlarla da o xəstələrə tətbiq olunur. Bir də doktor yırtıqlardan söz açmışkən protuziyada soruşurlar. Protuziyalarda müalicəsi mümkünmü? Protuziyaların müalicəsi mümkündür. Vaxtında müraciət eləməlidirlər həkimə ki, o protuziya nə deməkdir? Yırtıq önü bir vəziyyətdir. Bu qabarıb. Tədricən biraz da çox qabarır. Müəyyən vaxtdan sonra o qığırdaqı da quruyub, orada çatlar yarandıqca o sıxılır və gücü çatmır yerində qalsın. O başlayır qabarmağa. O qabardıqca yırtığın yaranmasına səbəb olur. Hərəkət, su içmək lazımdır. Çünki qığırdağın özünün qan dövranı yoxdur. Siz gərək əzələdə hərəkəti verəsiniz ki, o da difuziya yolu ilə ondan qidalı maddələri, qanı, oksigeni ala bilsin. Siz bunların heç birini eləmirsiniz. Sonra həkimə gedəndə deyirsiniz, mən neçə günlə sağalacam. Bəs neçə illərdir siz xəstəsiniz, bir ümumiyyət fikirləşmişsiniz. Alan həkimləri deyir ki, neçə il xəstəsənsə, o qədər ay müalicə etməlisən. Yəni bu, elə belə şey deyil. Bu proses illərlə gedir. 1, 3, 4, 5 Bakı şəhərində olan bioloji təbabət klinikasında fəaliyyət göstərirəm. Səhər saat 10-dan 3. Kimsə zəngsiz gəlirsə, yəni bilsin də növbə olur, gözləməlidir. Yırtığın yeri, yəni döş kəfəsində mi, boyunda mı, onurğasından asılı olmayaraq, sayından asılı olmayaraq, yəni 2 dənə mi, 3 dənə mi, ölçüsündən asılı olmayaraq və bel ağrısı olan xəstələrin son olaraq nə məsləhət görürsünüz? Nə zaman sizə yaxınlaşsınlar? Əlbəttə, hər kəsin işi var, gücü var, yəni haradasa işləyir. Biz bunların hamısını nəzərə alırıq. Əgər belində hər kəsin ya boynunda yırtığı varsa, qoluna verən ağrı, belinə verən ağrı, ayağına verən ağrılar varsa və yaxud da döş qəfəsinə verən sinir boyunca ağrılar varsa, mənim bu nömrəmlə əlaqə saxlaya bilərlər. Biz onları vaxt təyin edə bilərik, həmin saatda gəlsinlər. Gələndə nədən keçiblər, özlərinin nə kağızları var, müayinə kağızları, analiz kağızları. Onları da gətirsinlər. Əgər lazım olarsa, biz nəyəsə görə burada da yoxlama apara bilərik. Əgər varsa, mən olan şeyləri təzə xəstədən istəmirəm. Və yaxud da elə xəstə var, heç ona ehtiyac da olmur ki, nədənsə keçirdək. Elə xəstə də var ki, həqiqətən müayinə lazımdırsa, onu edirik. Bir baxın, bir dənə söz yadımdan çıxdı. Hətta çox qəbz olan insanlar, 3-4 gündən bir bayra çıxa bilən insanların özündə də bel ağrıları güclü olur. Baxın, səbəbə görə müalicə aparmaq lazımdır. Ona görə mənimlə əlaqə saxlasınlar, biz onlara vaxt təyin eləyək və özlərinin keçdikləri müayinələrlə gəlsinlər, ən azından xəstəni yoxlayıb və ondan sonra müalicəmiz nədən ibarət olacaq, bu xəstənin işinə görə onun işinə mani olmasın deyə vaxt təyin eləyəcəyik ki, işindən qalmasın, həm işləsin, həm də müalicə olsun. Bunda müalicə etmək lazımdır ki, bu proseslər xronikləşməsin. Xronik bir vəziyyət insanın sonuna qədər onunla gedir və şərait yarananda İstənilən xəstəlik alovlanır, kəskinləşir, xəstəni incidir. Yenə də müalicə edirlər, onu sakitləşdirirlər. Yəni, sağlamlıq əsas xəstənin özəlindədir.